Mən Laçın rayonu döyüşə məruz qalanda Laçın rayon polis şöbəsinin məhsul növbətçisi olmuşam. 3 gün məni heç bir zabit növbəni dəyişməyibdi. 3 gün müddətində deməli Laçın şöbəsinin bütün məsuliyyəti mənim üzərimdə olubdur. KPC içəridəki deməli olan KPC-nin tutulmuş insanları içəridə silah, sursat və Şuşadan qaçan könüllü ordunun mən təhvil aldığım silah, sursat çox sayda idi. Təxminən 650 dənə deməli xırda və iri çaplı silah qəbul eləmişdim. Varujeyka deyilən silah anbarına yığmışdım və bu demək olar ki, məndən sənəd istəyirdilər. Qaçan ordunu Laçın yol polisi, polis postpatrul xidməti gətirirdilər şöbəyə maşınları. Deyirdilər, özünüz gedirsiniz, silahı verin. O Çingiz Mustafayev də həmən o çığıran, qaçan vaxtları həmin o ordunu, o könüllü ordunun qarşısını almaq üçün danışırdı. Mən KP1, KP2 deməli jurnallar üçün olan ştampla onların hamısına, o silah sahiblərinə mən arayış vermişəm ki, həqiqətən filan nömrəli, filan saylı avtomatı, plamyotu, PK-nı və yaxud da qrantamyotu nəyi təhvil götürdüm və bunun deməli əvəzində mən Laçın rayon polis şöbəsinin məhsul növbətçisi kimi KP1-in ştampı ilə təsdiq edib arayış vermişəm. Çoxlu sayda, o silahların sayı qədər. Və bir gün heç Daxili İşlər Nazirliyinə də deməli 3 gün əlaqədə olmuşam. Daha orada bir polkovnik leytenantla bir dəfə də dalaşdım. O inanmadı ki, Şuşa gedibdi. Tursudan Laçına hücum var, Laçını vururlar. Mən onu inandıra bilmədim. Bəzən bir Urus ordusunun Laçın rayon polis şöbəsində iri bir radio stansiya aparatı quraşdırılmışdı. Deməli, Moskva məndən əlaqə saxlayırdı. Bəzən Odessadan düşürdü, nəyisə bizlə danışıqlar olurdu. Ümumiyyətcə bunları xırdalamaq, bir təsadüfən sağ qalmış insanlarıq. Deməli, Laçın rayon polis şöbəsi vuruldu, darmadağın. Mən bir sığınacaq yeri tapmadım. İzbilkasiya deyilən vuruldu, bank vuruldu, mədəniyyətin binası vuruldu, poş vuruldu, xəstəxana vuruldu, aptek vuruldu və obyektlər toçnu raketlərlə vurulurdu və hamısı darmadağınıdır. Küçədə insanların başı, bədəni, qolu. O vaxt çəkiliş də yox idi. O vaxt o müəyyən, o təhlükəli yerdə heç kəs durmurdu. Hamı uzaqlaşırdı. 3 gün demək olar ki, mən Laçın rayon polis şöbəsinin məhsul növbətçisi olmuşam və bütün məsuliyyət mənim olub. Heç bir sursatı, heç bir avadanlığı da tərk eləməmişəm. 3-cü günü mən bir nəfər zabitə təhvil verdim oranı və bütün pistoletləri, hardasa deməli 150 dənə Makarov pistoleti orada mən onun hamısını təhvil verdim və deməli artilleriya atəşi yaxınımıza düşdüyünə görə, sığınacaq yerimiz olmadığına görə Laçın rayon polis şöbəsinin sabiq rəhmətlik rəisi Akif Səlimov radio stansiyana məlumat verdi ki, çətindir saymaq, bir-birdən təhvil təslim eləmək, qələmin tujun axıdın, vərəqin üstə şəhadət barmağınızla hər Varujeyka kitabına, hər sağına və soluna barmaq izləriniz olsun. Və bu da
deməli 92-ci ildə Qorçu şəhərinə Daxili İşlər Nazirinin 2 zabiti ezam olundu. Gəldilər, yoxladılar, səhv də tapa bilmədilər. Mənə də bir 2 ulduz mükafat yazdılar. Həm döyüş fərqli əməliyyatına görə, həm də belə məndən razı getdilər. Ümumiyyətcə bunları xırdalamaq istəmirəm. Yaddan çıxıb gedib. Sağ olsun, elə böyün Allah şəhidlərimizə rəhmət eləsin, Ali Baş Komandaya təşəkkür edirəm ki, böyün bu əvəzi verildi, düşmənin payı verildi, torpaqlarımız işğaldan azad olundu. Bu əla, nöqtə, təşəkkür hamıya. Amma burada bir məsələ var. Tarix mütləq təkrar olunur. Bu qonşu, bizim bu qonşumuz ki var, axmaq qonşudur. Bununla dostluq eləmək çətin məsələdir. Gələcək nəsil bir də əzab əziyyətə məruz qalacaqdır. Mən necə deyirlər, bir başı bütün bu hadisələrdə qalmaqala düşmüş, müharibənin acınacaqlı yerlərində Kəlbəcər, Laçın, Zəngilan, Horadiz, bütün döyüşlərin Daşaltı, Şuşa, bütün bu döyüşlərin hamısında şəxsən iştirakçıyam, yaralanmışam, hospitalda yatmışam. İndi nə verirlər, Allah prezidentimizə can sağlığı versin, o veterana verilən vəsaiti də heç mən onu da pisləmirəm, Allah bərəkət versin deyirəm. Neynə indi belə məsləhətdir, belə olubdur bu əzab əziyyətlər, amma oğlanlar var idi. Oğlanlar vardı, Rusiya qaçırdı, oğlanlar vardı, sığınacaq axtarırdı ki, nəyəsə müharibəyə getməsin, valideynlər də övladın belə qoruyurdular. Bunların hamısı bir tərəfə. Amma bu gələcək təkrar olunsa, mən arzu eləyərdim ki, Azərbaycanın Laçın, Kəlbəcər, Zəngilan, Qubadlı, Şuşa və o yaxın ərazilər Ermənistanla bufer zona, elə ki, Laçın birinci bufer zonadır. Tarixən neçə dəfə müharibə olubsa, deməli birinci toqquşma Laçınla olubdur. Laçın vurulub, Laçın əzilib, sonra arxa hissəyə keçilməyibdir. Yenə də Allah Xosrov bəyə, Sultan bəyə, Paşa bəyə rəhmət eləsin. O vaxt onların paylarını veribdir. İndi mənim bu video çarxı hazırlamaqda məqsədim budur ki, bu tikintiyə pul ayrılıbdır. Gələcək hadisələrdə rayonlar tərk olunmasın deyə bizim sığınacaq yerimiz, tunelimiz yoxdur. Bizim bu rayonlarda metro yoxdur. Bu evlər elə tikilsin ki, bu izdaniyələr elə tikilsin ki, bu cəmaət səhər güppultuya, taqqıltıya, raketi göydə tutası deyil ki, bu bir zəif bir bədən, topu qucaqlayası deyil ki, səhər kimsə qınasın ki, bu belədir, bu belədir. Sığınacaq yer olmalıdır. Sığınacaq yer olmalıdır. Vətəndaşın binasının altı elə bir sığınacaq olmalıdır ki, orada əhali məskunlaşsın və əhali orada rahat çayın çörəyin yeyə bilsin. Müharibənin də öz tarixi vaxtı var. Kim qələbə qazanacaq, kim məğlub olacaq. Yoxsa düzün ortasında arvad, uşaq, körpə çığırışır, qırat, kristal, nə bilim, alazan çoxlu sayda tökülür evə, evin içinə. Burada heç kəsi qınaya bilməz. Səngərdə, bəli, döyüşçü olmalıdır. Amma bu tikilən, bu cənab prezident, sözüm sizədir, bu tikintiyə pul ayrılır. Cənab prezident, bu şəffaflıq yoxdur. Azərbaycanın tikinti sahələrində şəffaflıq yoxdur. Tikintiyə pul ayrılır, o vəsait ora istifadə olunmur. Binaların altında sığınacaq olsun, binaların altında bomba UBJ'si olsun ki, bu millət bir ay, 2 ay orada sığınıb qala bilsin ki, düşmənlə də qarşılaşmağa gücü olsun. Mən neynirəm bəzəkli, düzəkli, bostanlı bir evi, mənim sığınacaq yerim yoxdursa, mən neynirəm 5-ci, 6-cı mərtəbədəki olan mənim lüks təmirli evimi, mənim badvalımda sığınacaq yerim yoxdursa. Xahiş edirəm bu haqda mütəxəssislər fikirləşsin və bu iş yaddan çıxmasın. Çünki bizim qonşumuz daimi özünə köməkçi axtarır, döyüşçü axtarır. Daimi özün heç qabağa verib heç qırıldığını görmədim. Böyütan da onlarınki şərdir və
gah Amerikanın, gah Fransanın, gah da Rusiyanı tuturlar ki, bizim torpağımızı genişləndir və bəzən də nail olurlar. Çünki onlar hiyləgər millətdir. Çox hiyləgər millətdir. Təşəkkür edirəm məni dinlədiyinizə görə. Sağ olun, şəhidlərimizə Allah rəhmət eləsin. Hə, vətəndaşlarımıza da can sağlığı.